Dəyərlil izləyicilər, bilirsiniz ki, artıq bir neçə gündür ki, sosial şəbəkələrdə iki qızın naməlum ölümü bütün sosial şəbəkələri dağıdıb. Artıq bloqerlərə məlumat gəlib. İstəyirəm ki, həmen məlumatı sizə təqdim edib. Amma məlumatı təqdim etməmişdən öncə hər birimizdən xahiş edirəm bu videonu bəyənin. Əgər HSN TV kanalına abunə değilsinizsə, kanalımıza abunə olun və məlumatı oxuyuram. DTX rəis Əli Nağıyevin oğulaşdığı sərhəd tanımır. Oğlu İlham Nağıyev atasının yolunu gedir. Belə ki, 3 gün bundan əvvəl Hist Hosteldə müştəri qismində olan Dadaşova Leman və onun rəfiqəsi əslində Bakının Səbail rayonunda yerləşən Abşiron oteldə öldürülüblər. Sonra isə qızların ist hostelə gətiriblər və mediaya dem qazından öldükləri kimi açıqlama veriblər. Çünki bu qızlar Əli Nağıyevin oğlu ilə əlaqədə olublar. Onun arxasına Winchester, Müslmanın Winchester-ını itəliiblər. Sən demə otelin otağında kamera olub. Bunu görən TTX işçisi Qaynar Xətlə Əli Nağıyevə zəng edib məsələni məruzə edib. Əli Nağıyev öz bandası ilə otelə gələrək və oğlunun gözü qarşısında həmin qızları öldürdürüb. Oğluna verdiyi bu qulaq burmasından sonra Nağıyev Bala Nağıyevlə üzgöz olub. Əli Nağıyev Biz bilirik. Sən uğraşsın. Bu sənə birinci və axırıncı xəbərdarlıqdır. Əziz izləyicilər, Şent TV kanalında qalın. Gerçəkləri yalnız bizdən öyrənin. Çünki bura həqiqətlər meydanıdır. Sağ olun, salamat qalın.